Arıcılıqla məşğul olan fiziki və hüquqi şəxslərə saxladıqları hər ara ailəsinə görə subsidiyalar veriləcək. Bu barədə Respublika Komissiyasının növbəti iclasında qeyd edilib. İclasda bildirilir ki, ilin başa çatması səbəbindən subsidiya almayan 4507 fiziki və hüquqi şəxsə saxladıqları hər ara ailəsinə görə 10 manat olmaqla cəmi 91 min manat məbləğində subsidiya ödənilməsi barədə qərar qəbul edilib.